إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله sallallahu aleyhi ve ala alihi ve sahbihi ve selleme teslimen kethiren ile yevmiddin. Fe inne hayral kelami kelamullah ve hayral hadiyi hadiyu Muhammedin sallallahu aleyhi ve sellem ve şerrel umuri muhdethatuhâ ve kulle muhdethetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâletin finnâr. Emma ba'd. Aziz kardeşlerim, ilk evvel həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağı nəsib edirəm. Bugünkü mövzumuz bugünkü müsəlmanların problemlərinə aiddir. Bugün biz müsəlmanların bir çoxunun dində zəiflədiyini və ruhdan düşdüyünü görürük. Səbəbi də budur ki, onlar sevdikləri alimlərdə və ya elm tələbələrində bəzi nöqsanlar görür. Onların söylədiklərində bir-birinə zid fikirlərə rast gəlir. Hətta bəzilərinin digərlərinə dil uzatmasının şahidi olur. Və beləliklə də bütün bunlar onların imanının azalmasına təsir edir. Belə hadisələrdən təsirlənən müsəlman qardaş və bacılarımıza bir neçə sual vermək istəyirik. Məyər siz bu dini sevdiyiniz alimlərə və ya elm tələbələrinə görə qəbul etmişsiniz? Yəni onlar dində sabit qalsalar, siz də sabit qalacaq. Onlar zəifləsələr, yaxud dindən dönsələr, siz də zəifləyəcək və ya dininizdən dönəcəksiniz? Əlbəttə ki, xeyr. Siz bu dini Allahı razı salmaq üçün qəbul etmişsiniz. Elə isə, yalnız onun rizasını qazanmağa çalışın. Məyər bu kamil dindən soyduğunuza və bir çox əməlləri ələl xüsusda cəmaatdan uzaqlaşdığınıza görə Allahın huzurunda haqqı hesaba çəkildikdə sevdiyiniz alimlər və ya elm tələbələri sizə şəfaətçilik edə biləcəkmi? Bu haqda heç düşünmüsünüzmü? Əlbəttə ki, yox. Əgər siz bu işdə Allahın rizasını düşünməsəniz, ixtilaflara önəm versəniz, nəinki insanlar, heç mələklər belə sizə şəfaətçilik edə bilməyəcək. Bu xüsusda uca Allah buyurur, وَكَمْ مِنْ مَلَكٍ فِي السَّمَاوَاتِ لَا تُغْنِي شَفَاعَتُهُمْ شَيْئًا إِلَّا مِنْ بَعْدِ أَنْ يَأْذَنَ اللَّهُ لِمَنْ يَشَى وَيَرْضَى Göylərdə neçə-neçə mələklər vardır ki, onların şəfaəti Allahın istədiyi və özünün razı qaldığı kimsələrdən başqa heç kəsə heç bir fayda verməz. Yenə sual veririk. Məyər sevdiyiniz alimlər və ya elm tələbələri məsumdurlarmı? Əlbəttə ki, xeyr. Axı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, hər bir Adəm övladı xəta edir. Xəta edənlərin ən xeyirlisi isə tövbə edənlərdir. Məyər sevdiyiniz alimlər və ya elm tələbələri sizin üçün ideal örnəkdirlərmi? Əlbəttə ki, yox. İdeal yalnız və yalnız məsum Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmdir. O Peyğəmbər ki, onun barəsində uca Allah belə buyurur. لَقَدْ كَانَ لَكُمْ ف۪ي رَسُولِ اللّٰهِ اُسْوَةٌ حَسَنًا لِمَنْ كَانَ يَرْجُوا اللّٰهَ وَلْيَوْمَ الْآخِرَ وَذَكَرَ اللّٰهَ كَثِيرًا Allahın Rəsulu sizlərə, Allaha və ahirət gününə ümidini bağlayanlara və Allahı çox zikr edənlərə gözəl nümunədir. Bu ayədən açıq aydın başa düşülür ki, Rasulullah sallallahu aleyhi və səlləm Peyğəmbər göndərilmiş gündən ta qiyamətə dək hər bir müsəlman üçün nümunə və örnəkdir. Çünki Muhammed sallallahu aleyhi və səlləm
kamil ahlak sahibidir. Bu hususta uca Allah buyurur: "Ve inneke le ala hulqin azim." Həqiqətən sən böyük əxlaq sahibisən. İbn Abbas radiyallahu anhuma və digər təfsirçilər bu ayədə keçən əxlaq sözünün İslam dini olduğunu söyləmişlər. Yəni, məhz İslam dininin tələblərini kamil şəkildə yerinə yetirən kimsə böyük əxlaq sahibi sayıla bilər. Odur ki, Ayşə radiyallahu anhadan Rasulullah sallallahu aleyhi ve sellemin əxlağı barədə soruşduqda o demişdir: onun əxlağı Quran idi. Yəni, necə ki Quranda pis əxlaq, naqis bir cəhət tapmaq mümkün deyil, eləcə də Peyğəmbər sallallahu aleyhi ve sellemin əxlağında naqislik görmək mümkün deyil. Hərçənd Peyğəmbər sallallahu aleyhi ve sellemi sevməyən yaramaz insanlar 15 əsrdir ki, onun əxlaqında nöqsan axtarırlar. Lakin indiyə dək tapa bilməyiblər, heç bundan sonra da tapa bilməyəcəklər. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: mən ancaq gözəl əxlaqi dəyərləri tamamlamaq, onları kamil şəkildə yerinə yetirmək üçün göndərilmişəm. 15 əsrdir ki, bu kamil əxlaq sahibinə dünyanın bütün dillərində salavat və salam oxunur. Yeryüzündə hər an azan verildikcə onun adı çəkilir. Allahın ucaltdığı kimsəni kim alçalda bilər? Bu deyilənlərdən bizə aydın olur ki, əsl müsəlman edəcəyi hər bir əməli səmimi qəlbdən yalnız Allah üçün etməli, ha belə Rasulullah sallallahu aleyhi ve sellemin sünnəsinə müvafiq şəkildə yerinə yetirməlidir. Bu iki şərti özündə cəm edən ayədə uca Allah buyurur: فَمَنْ كَانَ يَرْجُوا لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ اَحَدًا. Kim Rəbbi ilə qarşılaşacağına ümid bəsləyirsə, salih əməllər etsin. Yəni sünnəyə uyğun. Və yerinə yetirdiyi ibadətlərində Rəbbinə heç kəsi şərik qoşmasın. Yəni ixlasla, səmimi qəlbdən ancaq Allaha ibadət etsin. Qardaşlar, hazırda elm əhli arasında baş verən çəkişmələr sıravi müsəlmanlar üçün bir müsibətdir. Lakin bundan da böyük müsibət, hətta ən böyük müsibət artıq olub keçmişdir. Bu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin vəfatıdır. Gəlin baxaq görək, sahabələr həmin vaxt necə sabit qalmış, münafiqlər və fasiqlər isə necə zəifləmiş və dindən üst çevirmişlər. Gəlin bunu xatırlayaq ki, birincilərdən ibrət alaq və onlar kimi sabit qədəm olaq. Peyğəmbər sallallahu aleyhi və səlləm 63 yaşında, hicrətin 11-ci ilində, Rabiyəl-əvvəl ayında bazar ertəsi vəfat etdi. Həmin vaxt müsəlmanların bir qismi dinindən döndü. Kimisi onun peyğəmbərliyini inkar etdi, kimisi zəkat verməkdən imtina etdi, kimisi də gedib yalancı müsəyləməyə iman gətirdi. Beləliklə də mürtəd oldu. Peyğəmbər sallallahu aleyhi və səlləmin sadiq sahabələri isə ruhdan düşmədilər, zəifləmədilər. Lakin sahabələr belə Peyğəmbər sallallahu aleyhi və səlləmin dünyadan köçdüyünə inana bilmirdilər. Bu vaxt Abu Bakr radiyallahu anhu cəmaatın qarşısına çıxdı. Ədədi: kim Muhammədə sallallahu aleyhi və səlləmə itaat edirdisə, bilsin ki, o artıq vəfat etmişdir. Kim də Allaha ibadət edirdisə, bilsin ki, Allah əbədi yaşayandır, ölməzdir. Sonra o bu ayələri oxudu: İnnəkə meyyitun və innəhum meyyitun. Sözsüz ki, sən də öləcəksən, onlar da öləcəklər. Və mə Muhammədun illə rasulun, qəd xalət min qablihir rusul, əfə immətə əv qutilə
inqalabtum ala aqabikum ve men yenqalib ala aqibeyhi felen yadurrallaha şeyen ve seyedzillahu şakirin. Muhammed ancak bir elçidir. Ondan evvel de elçiler gelip gitmişler. Meğer o ölerse veya öldürülerse siz dininizden geri mi döneceksiniz? Kim dininden dönerse Allah'a hiçbir zarar getirmez. Allah şükredenleri mükafatlandırar. Kardeşler, Ebu Bekir radiyallahu anh'u sahabelere demek istiyor ki, Allah ebedi, ezeli, hemşe yaşayan, ölmezdi. Kim ona ibadet edirse, kim onun hatırına İslam dinini kabul edirse, kenarda baş veren hadiseler onun imanına təsir eləməməli. Allah için yaşamalı, Allah için əməllərini etməli, Allah için imanını artırmalıdır. Eğer Muhammed sallallahu aleyhi ve sellem kimi şəxsiyyətin bu dünyadan köçməsi imana təsir etməməlidirsə, alimlerin, elm tələbələrinin arasında baş verən çəkişmələrin, bir-birinə dil uzatmaların müsəlmanın imanını niyə təsir eləməli ki? Odur ki, nə qədər ki ruhumuz bədənimizdədir, hələ Allah subhanahu teala bizim canımızı almayıb, bundan sonramızı düşünək. Peygamber sallallahu aleyhi ve sellemin mühtəşəm bir hədisini deyəcəyim, bununla da bu nəsiyyətimə son verəcəyim. Resulullah sallallahu aleyhi ve sellem deyir ki, kim ömrünün qalan hissəsini Allah üçün sərf etsə, Allahın rızasını qazanmaq üçün əməllər etsə, Allah subhanahu teala onun ömrünün həm əvvəlində, həm də sonra edəcəyi əməllərə görə mükafatını verər. Kim də ömrünün qalan hissəsini pis işlərə sərf edərsə, Allah subhanahu teala onun həm keçmiş günahlarına görə, həm də gələcəkdə edəcəyi günahlara görə cəzasını verər. Allahdan istəyim budur ki, Allah subhanahu teala bizlərə rəhm etsin. Bundan sonra yerdə qalan ömrümüzü yalnız onun rızasını qazanmaq üçün və Rasulullah sallallahu aleyhi ve sellemin sünnəsinə uyğun əməllər etməyə müvəffəq etsin. Allahümme əllif beynə qulubina və aslih zətə beyninə və ahdinə subuləs-səlam və nəccinə minə zulüməti ilən nur və cənnibnə fəvahişə mə zahərə minhə və mə batan. Allahümme əslih lənə dinənə ləzi huvə ismətu əmrinə وأصلح لنا دنيانا التي فيها معاشنا وأصلح لنا آخرتنا التي فيها معادنا واجعل الحياة زيادة لنا في كل خير والموت راحة لنا من كل شر اللهم احفظنا بالإسلام قائما واحفظنا بالإسلام قاعدا واحفظنا بالإسلام راقدا ولا تشمت بنا عدوا ولا حاسدا اللهم إنا نسألك من كل خير خزائنه بيدك ونعوذ بك من كل شر خزائنه بيدك اللهم إنا نسألك إيمانا لا يرتد ونعيما لا ينفد ومرافقة نبيك محمد صلى الله عليه وسلم في أعلى جنة الخلد سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك